Günün aktual mövzusu olan uşaq pulunun bərpa olunacağı ilə bağlı çoxlu fikirlər səsləndirilir. Hətta pandemiyadan sonra uşaq pulunun veriləcəyi də bildirilir. Mövzu ilə bağlı deputat Müşfiq Cəfərov son xəbər aza bunları deyib. Bu ilin dövlət büdcəsi artıq təsdiqlənib. Bu ilki büdcədə əsas Qarabağın bərpası, hərbi, təhsil və sosial xərclər nəzərdə tutulub. Lakin gələcəkdə aparılan iqtisadi analizlərdən sonra yenidən uşaq pulu məsələsinə qayıdıla bilər. Çünki bu məsələ tək Milli Məclisdə deyil, həm də sosial şəbəkələrdə də müzakirə obyektidir. İnsanların bizə ünvanladığı əsas sual uşaq pulunun nə zaman bərpa ediləcəyi ilə bağlıdır. Düşünürəm ki, aparılan iqtisadi islahatlar imkan verəcək ki, 2022-2023-cü illərdə uşaq pulunun bərpası məsələsinə yenidən baxılsın.